biz bu qədər ilgiz və çətinliklərdən keçdik, amma mən baxıram ki, insanlar həqiqətən də heç dəyişilmədi. Halallıq başqa şeydir. Halallıq hər şeydən biz halallıq almalıyıq. Sizə bir nümunə göstərim və belə insanlar var, belə prinsiplə yaşayan təmiz insanlar, pak insanlar var həqiqətən. Demək, Pirallahı da balaca həyətdə bir mən iş görürəm. Mənə lazım oldu, sement lazım oldu bir vedrə, bir də iki kisə qum. Nəsə gəldim, orada bir mağaza var, tikinti materialları satırlar. Gəldim, girdim ora, bunları aldım, maşına qoydular və pulunu verdim, çıxdım. Çıxdım, maşında öz maşını deyil, belə yük daşıyan maşındır, hə. O getdi, apardı, özüm də piyada düşmüşəm. Gəzə-gəzə ki, gəlim evə, biraz da ayağım açılsın. Bir də gördüm ki, kimsə qaça-qaça arxan tərəfdən, qaça-qaça belə gəlir. Məlim, məlim, məlim. Amma mən çox aralaşmışdım mağazada. Baxdım ki, bu satıcı. Demək, bu qalıq 80 qəpik qalıq qalıb. Mən də qoymuşam, götürməmişəm də, 80 qəpik qoymuşam orada. Demək, bu istidə, bu müsibət istidə. Sən o 80 qəpiyi götür, bu qədər yolu qaç mənimdən, qapında bağla, dükkanın qapısını bağla. Qaç mənimdanınca və gəldi, yaxınlaşdı mənə, dedi ki, müəllim, sizin 80 qəpiyiniz qalıb, bunu götürün. Belə baxdım, dedim, mən onu orada qoymuşam, stolun üstə götürməmişəm də, bunu mən sizə, sən bu kişi özümə niyə əziyyət verirsən. Qayıtdı, dedi ki, Elgiz müəllim, mən onu götürə bilmərəm, mən balalarımı indiyə qədər haram çörəyə aparmamışam. Siz o pulu verəndə halallığını mənə verməmişsiniz. Mən haradan bilərdim, baxıram 80 qəpiyi qalım. Yəni, o mümkün olan bir şey deyil. Deyirəm ki, mən bu 80 qəpiyi sizə verirəm, ürəkdən verirəm. Halal, halal, xoşunuz olsun. İnanırsınız, ondan sonra tutub əvnim, ondan sonra mən onu qaytarmışam arxaya. Valla, bax, belə, yəni ki, bu kiçik, bəlkə də bəzilərinə kiçik bir nümunə kim gələr. Və mən sonra öyrəndim o kişinin ki, o həqiqətən, bir qəpik də olsun indiyə kimi balalara haram pul aparmayır. Zaten satılı malda o öz qazancını qoyub. Yəni, istərilən həyatın istərilən sahəsində belə halal insanlar var və bu adamlar həqiqətən də bir nümunədir.